Sevinç. Sən Arifə deməmişdin ki, pulu məndən almışsan, hə? Əşi, fərqi nədir ki, pulu kimdən alıb? Əsas odur ki, uşaq sağalıb. Şükür Allaha. Bəs nəzakət? Nəzakətdən... Mən xahiş eləmişdim ki, elə desin. Nənə, sənin xəbərin var idi? Haradan? Səncə mən qoyaram ailəmizin adına söz gəlsin. Bilsəydim, qaçacaq özüm öz əllərimlə boğardım onu. Kimdən qaçmaq istəyirdi? Gəl otur da. Kimdən qaçmaq istəyirdi? Fəridlə. Şərəfsiz. İndi qaçmadı ki. Atasına görə, sənə görə qayıtdı, gəldi evinə. Atam nəyinədi? Zakir nəyini burada? Keç, uzan, 5 dəqiqə sən. 1 dəqiqə. Atan həll eləyər də. İsmail! Oh, İsmail. Xoş gördük səni. Həmişə evində, işində. Həmişə ayaq istə. Allah şəfa versin. İsmail. İsmail. Həmişə ayaq istə. İsmail. Nə olub? İsmail, yavaş. Çəkdə. Davay. Sən nə edirsən, İsmail? Can. Çıxdaş. Çıxdaş deyirəm sənə. Burax da deyirəm. Elimə başıma dönərəm. İsmail. Hə, hava oldu sizə, valla. Hə, siz nətər adamsınız? Həm mənim pulumun hesabını ayaq üstə durasan, sonra mənim oğlumu vurasan! Əlin qurusun elə, İsmail! Ayna, sən qarışma!
Nə deyir bu ata? İsmail. Nə deyir bu? Yavaş. Nədir? Qədərin yoxdur? Mənim puluma yoxsa durmusan? Sağ ol əvəzinə. Yaxşılığın budur. Haydi. Ata, nə olursa? Arif. Bundan sonra sənin qızın mənim evimə gəlin gələ bilməz. Ata, sənin niyyətin bəlli oldu. Kişi elədiyini deməz. Rədd olun mənim həyatımdan. Mənim sizə verəcək qızım yoxdur. Elçilik bitdi! Ata, ata. Gəl, gəl, gəl. İsmail. Yavaş. Oradan kartuşkaları getir soyun. Aile. Bir. Yok, özür dilerim. Ay kızım işe gelir. Sen Ali bunu. Ali bir batırma. Deyirəm Arifkin evində yaman səs-küydü. Ha baxdım heç kimi görə bilmədim. Bircə Zakirin maşınını gördüm. Deyəsən Zakir ailəlikçi olaraq qonaq gəlmişdi. Onların da evindən dərd bitmədi də. Leyli, qızım. Ata adam döyər də, əz deyər də. Bir də mən nə edirəmsə hamısını sənin gələcəyin üçün edirəm. Sən də görürsən ki, mən içkiliyəm, mən o qədər əsəbləşdirmə də. Heç bilmirəm necə oldu ki, sənə əl qaldırdım. Səhər özümü çox pis hiss eləyirdim. Hə, qızım, barışaq. Hə, barışaq. Elçilərə nə vaxt deyim gəlsin? Qoy uşaq işə getsin, sonra danışarıq. Qızım, get işimə, get. Yaxşı, tutmuram səni, sonra danışarıq. İsmail, dəyəm. Yaran qanamayın. Baxın, dəyəm. Ağrımır ki, yaran. Dəyəm, baxın. Əməliyyatın pulun kimə deyib? Ata. Zakir ödüyüb. Sən Arifə demədən Zakirdən pul götürmüsün, hə? Gülzar xanım, İsmailin əməliyyatı bitənə qədər o pulu tapmaq lazım idi. Gərək ilə ondan götürəydin. Dilimizi qısa elədin onun yanında. Bilirəm, nəyə görə eləmsən. Özümü düşünmüsən. Özümü düşünmüşəm? Hə, özümü düşünmüsən. Pulu vaxtında verməsəydik, işindən olacaqdın. Siz necə belə düşünə bilərsiniz? Mən heç vaxt işimi itirməkdən qorxmamışam. Mən İsmailı düşünüb belələdim. El Arif görmürdünüz? Fikirləşməkdən şam kibəriyir. İndi belə danışarsan da, özün sudan quru çıxar. Gülzar! Bəsdirin!
Xahiş eləyirəm, gəl təhlükədə danışaq. Xahiş eləyirəm. Danışılası da heç nə qalmadı. Zakir hər şey dedi. Qarif. Sən elə bilirsən, yaxşılıq eləmişsən. İsmail. O adama borcu qalmaqdansa, ölsəydim ondan yaxşı idi. Rədd ol otaqdan. Bu nə cür ailədir? Mən bunlara kömək eləyirəm. Gözdə gedin, buz gətirim. Yaxşılıq eləyirəm. Dudağın şişəcək yoxsa. Mən çox şey istədim səndən. Nə olardı, bircə dəfə oğlumu fikirləşərdin. Səsini dağıldırma dedim! Qabağında atan oturub. Sən nədən varansın yenə? Hə? Adamın oğlunu ayağa qaldırdın. Mənim puluma görə ayaq istədi. Bəs o neynədi? Yumruqları nəsə əsdə cümüb. Söhbət sənin orada dediklərindən gedir, ata. Axı, mən nə bilim ki, bu Sevinç xəlvət oyun oynayır, nə bilim? Sizin ikinizin də hər şeydən xəbəri var idi. Özünüz bilə-bilə eləmişdiniz. Sən onları alçaltmaq üçün məndən istifadə elədin. Yox, oğlum. Mənim heç nədən xəbərim yox idi. Dayın, yaxın gəlmə mənə. Əl vurma mənə, mən sənin oğlun deyiləm. Dedim ki, səsimi qaldırma. Mənim niyyətim başqa idi. O adam gəlib məndən pul istədi. Mən də oğluna yazığım gəldi, ona görə də pul verdim ona. Neynəməliydim? İnanmıram mən sənə. Mən sizin heç birinizə inanmıram. Əvvəldən qurmuşdunuz bu oyunu. Mən də elə bilirəm ki, siz ülkərə elçi gedirsiniz. Yaxşı, nə olar, yaxşı. Fərid oğlum, mən... Ülker. Yaxşısan indi? Gücün sakitləşdirdim uşağı. Təzə çıxıb xəstəxanadan. Ona bu lazım idi. Hamısında günahı o ifritə dədi. Bilə-bilə aləmi qatdı bir-birinə. Daha heç nə düzələn deyil. Ata məndən üz döndərir. Fəridlə İsmail da dalaşıb. Sakit ol. Daha heç nə vecmə deyil. Ay qız, bu irsini sevincə saxla. Oğlum. Dözə bilmirəm nənə. Döz. Döz. Bir gün bu partlayacaq. Döz.
Dağlamadım, mən dağladım səni. İcazə ver, hər şeyi başa sal. Nəyi başa salacaqsan? Belə olacağını bilmirdim. Mən pulu təranədən almışdım. Hardan biləydim ki, Zakirin də xəbəri var? Zakir ya təranə, nə fərqi var ki? Necə oldu ki, onlara inandım? Necə belə sadəlif ola bilərdim? Arif, mən heç kimin yanında sən baş aşağı eləmək istəmirdim. Hər dəfə çalışırdım ki, hər şeyi açım sənə deyim. Amma cəsarətim çatmırdı. Amma mənə yalan danışmağa cəsarətin çatdı. Bağışla məni. Səndən xəbərsiz iş görməməliydim, bilirəm. Bağışla. Arif. Bağışla mənim. Terane. Yarım saatte çay girdi. Sen niye bana yalan dedin he? Yine başladı. Ben de deyirəm görən nəcəb bu elçi getməyə razılaşdı. Sən demə, sevincdən acıq çıxmaq üçün. Bunların hamısını əvvəlcədən fikirləşmişdin, hə? Niyə elə elçilik gününə saldın? Niyə oğlumu bədbəxt elədin? Dərhanə, mən oğlumu ailədən bir dəfəli uzaqlaşdırmışam. İndi işlidir, başa düşmür. Amma vaxt gələcək, mənə çox sağ ol, yiyəcək, görürsən. Görəcəm, görəcəm, Fərid sənə necə sağ ol deyəcək. Görəcəm. Thank you.
Hala mən də onu deyirəm də, pul tapıb qaytarmaq lazımdır. Sağ ol. Tapaq, ey qaqaş, haradan tapaq? Bilmirəm. Mənim atam orada fikir eləyir, ha. Zakir kimdir? Kimdir Zakir? Mənim atam onun yanında baş aşağı olsun. İmkan vermərəm, mən bunu. Qaqaş, Zakiri bilmirəm, amma sən Sevinç xalaya düzələmədin. Nə eləyib sənə görə eləyib. Bir dənə qovum əqrəbə yaxın durub bir köpük verdi. Nəyə gəlmirsən, azam bura? Baş beynimə aparmağa gəlmirsən məni. Sən özün bilirsən ki, mən həmişə sözünü düzün deyirəm. Ha, nə eləyirsən elə, fikirləş görə pul necə tapırıq. Gəl sən tərsliy eləmə, sabah gedək maşını qoyaq satdığa. Başqa şey fikirləş. Ha, nə eləyirsən başqa şey? Ya gedək sataqda nə olacaq göyə? Ha, dedim başqa şey fikirləş də. Qaqaş, bu dəqiqə can sağlığı puldan da, hər şeydən də vacibdir. Sən qalxıb biraz istirahat edin. Görüşərik də. Yaxşı. Get. Arif. Çay süzmüşəm sənə. İçmirəm, sağ ol. Heç olmasa gəl bir tikə ye, aç süz getmə. İşdə yiyərəm. Arif. Mən... Xahiş edirəm. Bu barədə danışmayam. Fərid. Oğlum, vallah mənim bu işdən xəbərim yoxdur. Bilirsən ki, səni nə qədər çox istəyirəm. İstəyirəm ki, sən xoşbəxt olasan. Sən bilirdin, atam Sevinç xalaya pul verib. Bilirdin, ana. Sevincə atam pul verməyib. Pulu mən vermişəm. Nə? Gündə bir şey öyrənirəm mən. Sonra da sən mənə deyirsən ki, mənim heç nədən xəbərim yoxdur. Axı, mən bilmirdim atan gedib orada deyəcək ki, pulu mən vermişəm. Yaxşı, sən niyə vermişdin Sevinç xalaya pulu? Ana, səndən söz soruşuram. Mən istəmirdim sən o qızı qaçırdasan. Dedim, Sevinç mənə kömək eləyər. Onda başqa şey fikirləşirdim. Səni o qızdan ayırmaq istəyirdim. Bilirsən, mən bugün nəyə öyrəndim? Əgər bir ana oğlunun xoşbəxtliyinin qabağını alırsa, deməli o ana deyil. Fərid. Fərid. Ana, nə olub? Nə olub, nə olub sənə? Heç nə, narahat olmayın. Yaxşı, sənə nəsə bir şey lazımdır. Yaxşı. Dəqiq su gətirin bəlkə sənə. Heç nə lazım deyil, Cəmilə. Heç gözləməzdim Zakir əmidən. Adam belə sözü necə deyər? Heç mən də gözləməzdim. Amma görsən ki, gəldi də, dedi də. Ana, siz Arif əmi ilə dalaşdınız? Cəmilə, müdün stakanını qoyuram. Ana. Ay, sağ olun.
Dalaşdı Zarif dayını. Sən bu işə qarışma yaxşı, dərslərindən məşğul ol. Qızım, heç kimdən dişin olmasın. Amma yaxşı ki, bu pul məsələsi oldu. Yəni, ürəyvi üzmə. İnanıram ki, Arif fəmi sənə başa düşəcək. Məsələ pulda deyil, Cəmilə. Mən geriyə ilə əvvəldən Arifə hər şeyi danışaydım. Günah özümdədir. Onsuz da onlar bir bahanə tapıb deyəcəklər də, yenə də səni günahkar çıxardacaqlar. Sənin dərsin yoxdur, Cəmilə, hə? Yox, bugün ev günümdür. Aydındır. Yaxşı, mən bunları gedim qoy. Aparşım. Sevirəm səni. Mən də. Sən özün mənə kömək olun. Əgər həyatda hər şey yaxşı getmirsə, deməli, bu hələ hekayənin sonu deyil. Sən nə dedin, Ümit? Mən demədim. Paula Coelho dedi. Çox sağ ol, Ümit, çox sağ ol. Xoş gördük. Necəsən Arif? Nə var, nə yox? Necəsən? Keyfin alın. Sağ ol. Necə biz tərəflərdə? Xeyir deyilmi? Evi satmaq istəyirəm. Evi satmaq istəyirəm. Niyə? Nəsə bir səbəb var? Belə məsləhət oldu. Nə olar Arif? Neçə kvadratdır? Neçə otaqlı bir mənzildir? Mən sənə tərə verim, baxım, zəbət olmasın. Gözəm. Qiyməti neçəyə müəyyənləşdirmişsən, Arif, neçəyə sataq? 60 minə. 60 min. Ucuz deyil, Arif. Ucuz satmışsan. Ev mənimdir, belə satmaq istəyirəm. Nə olur, Arif, nə cür deysən, qardaş. Mən işçilərə tapışıraram, tez bir zamanda kömək eləyərim. Çalışın, biraz tez satılsın. Xidmət haqqını da ödəyəcəm. Yaxşı, Arif, nə olar, qardaş? Tapışıraram, tez bir zamanda köməkli göstərərik. Yaxşı. Baxda qovur. Sağ ol, çox sağ ol. Sağ ol, Allah köməkli. Sağ olsun, sağ ol. İsmailin dostuyam. Buralarda yox idim neçə vaxt. Gəlmişim onu deyməyə. Olar keçim yanına. Adın nədir sən? Teymur. Sən necə dostan ki, indiyəcən İsmail'dan sənin adı eşitməmişəm? Bibi İsmail'i tanımırsınız. Çox danışmağa xoşlamır. Yaxşı keç. Üçüncü otaq. Çox sağ Hə, Cəmilə. Mənəm, Fərid. Ülkər? Niyə belə olur, Fərid? Mən də bilmirəm. Harada oğuluşuzluq var, gəri bizi tapır. Alınmayacaq bizdə. Alınmayacaq. Ülkər, nə olar? Təslim olma, nə olar? Sən görürsən, mən də təslim olmuram. Nə olur olsun, təslim olmuram, çünki səni sevirəm. Mən də səni sevirəm, amma...
bugünə qədər çətin idisə, bundan sonra mümkünsüzdür. Niyə belə oldu ya hər şey? Gül kimi elçi gəlmişdik də, hər şey yaxşı gedirdi. Çox ağrıyor üzün. Yaxşı Fərid, sonra danışarıq. Çatmadım məni. Sənə kimi oğlanlarla bu hərəkəti gözləyirdim. Ha. Oğlanlıqdan danışırsan. Buna daha arvad uşaq olan yerə gəlmirsən. Söhbətin var, gedə çöldə əl eləyək də. Davaya görə gəlməmişəm. Nəyə gəlmirsən bəs? Borcumu yerinə yetirməyə gəlmişəm. Nə borcu ha? Sənə satacaqım. Buna da, la. Sən mənə tanımırsan, ala. İndənə kimi mənə nə hərəkətim görmüsən, ala pula görə eləyəm. Götür, ala bunu. Satmadı, ova görə vermirəm. Nəyə görə verirsən bəs? Arif kişiyə görə verirəm. İşdim borc alıb, əməliyyat var görə. Ama onun sənə dəxli yoxdur, çıxıb ayrı buraya. Dəxli var, necə yoxdur? Mənə görə olub hər şey, götür onu. Ha, dedim dəxli yoxdur, ala. Özün fikirləşmirsən sən, kişinin fikirləşmirəsin. Xahiş edim, götür bunu. Götür. Görüş bitdi. Söhbət alama qutarmıyor, ha. Sağalan bilinci kimi səninlə bu söhbət əlləmək olacaq. Tək sən sağal, sonrasına baxarıq. İşə getməmisiniz, Arifəm? Yox, qızım. Dedim, biraz dincəlim. Düz eləyirsiniz. Anam da bayaq dükana çıxdı. Yaxşı, mən qalxım, yaxşı. Buyurun, geç. Salam, Arifdə. Salam. Dostumdur, məni görməyə gəlmişdi. Gedirindi. Çaydan çörəydin. İçib yeyibdi. Allah şəfa versin. Sağ ol. İsmail, sağ ol. Diş ötürürəm. Bu gün olanları gördün də? Bir də bu evdə, bu mövzuda söhbət açılmayacaq. Eşitdin məni? Eşitdim.
birdən səninlə əlaqə saxlamaz. Oğlum məni görmək istəmir. Sən elədin hamısını, sən. Mənə bir şey maraqlıdır. Sən Arifin qapısında bu hoqqanı çıxardacaqdınsa, niyə sevincin qabağına şərt qoyurdun? Hə? İl istədiyini verəydin də. Yaxır verdim, ha? Boşanmadı Arifdən için yandı. Elə bilirsən, yaxşı eləyirsən. Bizim evimizi də yıxmışsan, xəbərin yoxdur. Bunlar öz-özünə düzələndi öylə. Düzələcək, tələsmə. Sən sevincə görə oğlundan keçdin. Mən Fəridə görə hər şeydən keçərəm. Nə demək istəyirsən? Demək istəyirəm ki, mən Fəridə görə səndən də keçərəm. Bax, bir gün bu sözlərə görə sən peşmanlıyacağım. Onsuz da elə peşmanam ki, elə peşmanam ki, bundan artıq nə ola bilər? Oraya bunlar nədir ki, gördülər ər olacaq. Sən sevincə görə ağlı bitirmisən. Evlənib, əcəb eləyib. Əl çək də ondan, əl çək. Mən birinin boğazından yapışdımsa, öldürməsəm, əl çəkən deyiləm. İcazə ver, otağa keçim. Mən səndən eyni otaqda yatan deyiləm. Göd özvə yer tap. Yenə nə olub? Sən atama dedin ki, mən Fəridlə telefonda danışıram, hə? Ülkər, mən heç kimə heç nə deməmişəm. Bəs onda atam mən niyə durduq yerə desin ki, birdən Fərid məndən əlaqə saxlamaq istəyər? Bunun mənə nə aidiyyatı var axı? Bu gün işə getmədin? Evi qoydum satdığı.
Arif. Bəlkə tələsməyəsən. Mən Zakir kimi adama borcu olub yaşaya bilmərəm. Mən küçədə qalaram. Amma Zakirə borcu qalmaram. Bilirəm, hər şey mənə görə oldu. Mən ondan pul almasaydım, bu hallara düşməzdik. Hə, sən gərək Zakirdən pul almazdın. Niyyətini bilirəm. Bilirəm ki, bunu mənə görə eləmsin. Səni çarəsiz gördüm, ürəyim dözmədi. Bağışla mən, Arif. İfritə, əmir İfritə! Rədd ol, gedəcəksiniz bu evdən! Satqınlar! Bu nə səsdir? Sən kimə satqındın? Sənə deyirəm, bir doğa alaba! Qoyma onu. Ümit, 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 keç otağa, qapında bağla. Oldu? Siz başa düşməlisiniz ki, bir ailəsiz. İstəsəz də, istəməsəz də bir yerdə qalacaqsınız. Bir-birinizə hörmət qoymalısınız. Bir-birinizə dəstək olmalıyıq. Siz nə edirsiniz? Ailəmizi birləşdirməkdənsə, parça-parça edirsiniz. Hamı bu evdə bir-birinə hörmət qoymalıdır. Ata! Hə? Ümid yoxdur. Nə ziyanı yoxdur? Hara gedə bilər ki? Arif. Hə? Həyat qapısı açıqdır. Nə danışırsan? Hə? Həs. Ümit! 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 Tapa bilmədim. Ümit! Oğlum.